Salam, müharibəni uduzasan, məcbur olub kapitulyasiya aktına imza atasan, bir il sonra isə böyük sülh sazişinin imzalanmasına naz edəsən. Bu normal məntiqə, sığması da erməni sayağı məntiqə tam uyğundur. Lakin İrəvan unutmamalıdır ki, Azərbaycan Ermənistana hələlik təklif göndərir. Amma belə davam etsə, bayraqdarları göndərməli olacaq. Ermənistan Azərbaycanın 5 bəndli təklifinə ermənicə cavab verib. Mətn olaraq yox, məzmunca. Bakının sülh qarşılığında əməkdaşlıq təklifinə İrəvanın cavabı korlanmış telefon effekti verib. Əvvəlcə Azərbaycanın təkliflərinə baxaq. Dövlətlərin bir-birinin suverenliyi, ərazi bütövlüyü, beynəlxalq sərhədlərin toxunulmazlığı və siyasi müstəqilliyini qarşılıqlı şəkildə tanıması. Dövlətlərin bir-birlərinə qarşı ərazi iddialarının olmamasının qarşılıqlı təsdiqi və gələcəkdə belə bir iddianın qaldırılmayacağına dair hüquqi öhdəliyin götürülməsi. Dövlətlərarası münasibətlərdə biri-birinin təhlükəsizliyinə hədət öyrətməkdən, siyasi müstəqilliyi və ərazi bütövlüyünə qarşı hədə və gücdən istifadə etməkdən, habelə BMT nizamnaməsinin məqsədlərinə uyğun olmayan digər hallardan çəkinmək. Dövlət sərhədinin demilitasiyası və demarkasiyası, diplomatik münasibətlərin qurulması, nəqliyyat və kommunikasiyaların açılışı, digər müvafiq kommunikasiyaların qurulması və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın qurulması. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan deyib ki, vasitəçilərə göndərdiyi cavabda yazıblar ki, Ermənistan hələ 1991-ci ilin 8 dekabr tarixində Müstəqil Dövlətlər Birliyinin yaradılması barədə sazişini imzalayanda qarşılıqlı olaraq ərazi bütövlüyünü tanıyıb və bir-birlərinə ərazi iddialarının olmadığını təsdiq edib. O zaman belə çıxır ki, Ermənistan əvvəl Azərbaycanın müstəqilliyini və ərazi bütövlüyünü tanıyıb, sonra onun torpaqlarını işğal edib, vətəndaşlarını soyqırma məruz qoyub, milyona dək insanı məcburi köçkünə çevirib. Deməli, bütün bu illər ərzində Ermənistan bütün dünyanı aldadıb, aqressor olduğu halda özünü məzlum və əziyyət çəkən xalq kimi göstərib və işğalını davam etdirib. Həm də belə nəticəyə gəlmək olar ki, əgər Ermənistan Azərbaycanın təklif etdiyi yeni, hər tərəfli sülh müqaviləsini imzalamaqdan imtina edirsə, o zaman Azərbaycan üçün yeni risklər qalmaqdadır. Ərazi bütövlüyümüzə hər zaman yeni hücumlar ola bilər. Əlbəttə, bu bir fərzi olsa da heç kəs təminat verə bilməz ki, Ermənistanı yenidən Azərbaycanın üstünə qaldırmayacaqlar. İrəvan-Bakı ilə danışıqların ilkin şərt olmadan aparılmasını vacib hesab edir. Elə həmin anda Dağlı Qarabağdakı qanunsuz rejimi yenidən danışıqların predmetinə çevirməyə cəhd edir. Yenə də anlaşılmır ki, Ermənistan sülh istəyir, yoxsa Ermənistanda həqiqətən sülh istəyən qüvvələr var. Az da olsa var, amma onlar o qədər azdır ki, satqın damğası almaqdan belə qorxurlar. 44 günlük müharibədən sonra Ermənistanda iki mövqe ifadəsi formalaşıb. İctimaiyyət qarşısında və bağlı qapılar arxasında. Ümumiyyətlə, erməni xislətinə xas olan ikili oyun Paşinyan hakimiyyəti üçün də keçərlidir desək, yanılmarıq. Böyük bacısının büdrədiyini hiss edir, ya nədəndir, Ermənistan artıq Türkiyə ilə birbaşa danışıqlara girir. Jurnalistlər qarşısında ölkəsinin mövqeyini açıqlayır və s. və ilaxır. Burada da bir haşiyə çıxaq ki, artıq Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ermənistanın keçmiş baş diplomatı Edward Nalbadyanla bir kiçik kağız parçasında yazdığı Edik, get imzala mesajını verdiyi dövr deyil. Əsla deyə bilmərəm ki, Ermənistan artıq Rusiyanın tam nəzarətindən çıxıb, amma əminliklə demək olar ki, indi nə Edik, nə də Edikin işlədiyi həmin o komanda var. Ararat Mirzayan diplomat deyil və onun vəzifəsi heç də Ermənistanın xarici siyasətinə istiqamət vermək deyil. Onun əsas vəzifəsi bu nazirlikdə Nikol Paşinyanın apardığı siyasətə yarana biləcək təhdidləri neytrallaşdırmaqdır. Bu günlərdə Ermənistan baş naziri parlamentdə üzünü revanşçılərə tutub, nəsan asar, qubadlı deyərək qışqırması Paşinyan üçün çətin idi, amma bunu bacardı. Budur Paşinyan və yeni Ermənistan. Budur Azərbaycanın dəmir yumruğunun gücü. İrəvan sülh müqaviləsi ilə danışıqlar aparmaq üçün ATƏT Minsk qrupuna müraciət etdiyini bildirib. Həmin Minsk qrupunu Bakı artıq hara göndərib, onu bilirik. Ümumiyyətlə, Minsk qrupunun öldüyünə bir Ermənistan inanmır. Necə deyərlər, o sizin üçün ölüb, Ermənistan üçün yox. Bakı Ararat Mirzayanın Azərbaycana təkliflərinə reaksiyasına şərh verib. Bildirib ki, Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması ilə bağlı Azərbaycanın mövqeyi aydın və ardıcıldır. Biz dəfələrlə bildirdiyimiz mövqeyi yenidən təkrar etməyə lüzum görmürük. Azərbaycan münaqişə sonrası iki ölkə arasında münasibətlərin normallaşması və bölgədə sülh quruculuğu məsələlərinin vacibliyini nəzərə alaraq bu xüsusda təkliflərini irəli sürüb və bu istiqamətdə irəliləməyə hazırdır. Əgər Ermənistan da məsələyə ciddi şəkildə yanaşırsa, o zaman konkret təkliflərini təqdim etməli və beləliklə də substantiv və nəticəyə yönəlik danışıqlara başlamağa hazır olduğunu nümayiş etdirməlidir. Yəni Azərbaycan təklifini verib, əlavə təklifi yoxdur. Yenidən təkliflərini reviziya etmək niyyətində deyil.
Ermənistan özünü 44 günlük müharibədən sonra yaranmış situasiyaya və ələlxüsus regionda baş verməkdə, hələ də dəyişməkdə olan yeni reallıqları uyğun aparmalıdır. Ən qısası, Ermənistan özünü daha ciddi aparmalıdır. Gülnar Muradova, Baku TV. Ermənilər isə Birləşmiş Millətlər Təşkilatını Azərbaycanla əməkdaşlıqda ittiham edirlər. Söhbət Azərbaycanın BMT-yə üzvlüyünün 30 illiyi münasibəti ilə keçirilən silsilə tədbirlər çərçivəsində Şuşada təşkil olunan konferansdan gedir. Bu təşkilatın qətnamələrini heçə sayan Ermənistan, indi də BMT nümayəndələrini Şuşaya getdiyi üçün hədəliyib. Tədbirin yeri və məramının seçiminə görə bizə yalnız rəsmi Bakını alqışlamaq qalır. Çünki Şuşa Azərbaycanın BMT-yə tam hüquqlu üzv seçilməsindən 2 ay sonra ermənilər tərəfindən işğal olunmuşdu. İndi həmin tarixdən 30 il ötür. 30 il ermənilərin viran qoyduğu Şuşa indi vacib beynəlxalq tədbirlərin keçirildiyi məkandır. Elə ona görə də deyirik ki, Ermənistandakı revanşist qüvvələrin fantaziyaları güclü olsa da, deyəsən ciddi yaddaş problemləri var. Azərbaycan əskərinin erməni ordusunu Qarabağdan iti qovan kimi qovmasından hələ heç 2 il keçməyib. Olsun, biz onlara qələbəmizi xatırlatmaqdan yalnız zövq alırıq. Biz qalib ölkəni, müzəffər xalqı təmsil edirik. Və biz müharibəni ləyaqətlə aparmışıq. Bütün müharibə qanunlarına riayət edərək aparmışıq. Biz mülki əhaliyə qarşı vuruşmamışıq. Biz binaları bombalamamışıq, biz qəddarlıqla məşğul olmamışıq, halbuki xalqımızın ürəyində qisas hissi həmişə var idi. Çünki bizə qarşı soyqırım törədilmişdir, bizə qarşı etnik təmizləmə siyasəti aparılmışdır ermənilər tərəfindən və qisas hissi mütləq olmalı idi. Ancaq mən demişdim ki, biz düşməndən intiqam döyüş meydanında alacaq. Və bütün dünya, bütün hərbi ekspertlər artıq bunu dəfələrlə qeyd edirlər ki, Azərbaycan bu müharibəni həm böyük məharətlə, ustalıqla aparıb, qısa müddət ərzində istədiyinə nail olub, həm də ləyaqətlə aparıb, bütün müharibə qanunlarına riayət edərək və məhz buna görə düşmən tərəfində mülki əhali arasında itkilər 30-dan da az idi. O da məhz ona görə ki, mülki vətəndaşlar döyüşlərdə iştirak edirdi. Mən bunu xüsusilə qeyd etmək istəyirəm, çünki indi dünyada bir çox yerlərdə müharibələr gedib, gedir və əfsuslar olsun ki, gedəcək və bu gedən müharibələrə tamaşa edərək hesab edirəm ki, həm Azərbaycan xalqı, həm bütün dünya ictimaiyyəti bir daha Azərbaycan xalqının böyüklüyünü və Azərbaycan rəhbərliyinin məsuliyyətini görür. Və əlbəttə ki, idmançılarımız üçün bu əlavə bir stimuldur. Çünki biz ləyaqətli xalqı və böyük hürmətə layiq olan ölkəni təmsil edirik və siz idmançılar bundan sonra, sizdən sonra gələn nəsillər həmişə müzəffər ölkəni təmsil edəcəksiniz. Çünki bizim qələbəmiz əbədidir. Biz Qarabağı düşməndən azad edən xalqıq və o torpaqlarda həyat yaradan, həyat quran xalqıq. Bəli, Azərbaycan işğaldan azad olunmuş ərazilərdə həyatın bərpa olunması üçün gecə-gündüz quruculuq işləri ilə məşğuldur. Hava limanları, körpülər, tunellər, yaşayış məntəqələri, inzibati binalar, dəmir yollarının tikintisi fəal fazaya keçib. Gələn ilin əvvəlindən, bəlkə də elə bu ildən başlayaraq işğaldan azad olunmuş ərazilərə böyük qayıdış başlayacaq. Qarşıda isə bizi daha böyük layihələr gözləyir. Azərbaycan Şərqi Zəngəzur layihəsinin reallaşdırılması üçün ilk addımı atdı. Canıb qonşumuz İranla Azərbaycanın Şərqi Zəngəzur İqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında yeni kommunikasiya xətlərinin yaradılması haqqında anlaşma memorandumunun imzalanması gələcək böyük hədəflərin başlanğıc nöqtəsidir. Azərbaycan, İranla Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi layihəsində tərəfdaşdılar.
Asiya ile Avropanı birleştiren bu dəhlizə daxil olan avtomobil, dəmir yolları Azərbaycan ve İran ərazisindən keçir. Bu isə İranla Azərbaycanın beynəlxalq yük daşımalarda transit potensialını ve rolunu artırır. Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizi 800 milyona yaxın əhalisi olan 40-dan çox dövləti, Avropa ilə 2 milyarddan çox əhalisi olan Cənub-Şərqi Asiya ölkələrini birləşdirir. Bu böyük bazarlar arasındakı nəqliyyat əlaqəsinin Azərbaycan üzərindən qurulması ölkənin iqtisadi inkişafının yeni mərhələsidir. İranın Oman dənizindəki Çabahar, Fars körfəzindəki Bəndər Abbas limanlarına Cənub-Şərqi Asiya və körfəz ölkələrindən daxil olan yüklər Azərbaycan ərazisindən daşınacaq. İndi isə Azərbaycan İran ərazisindən keçməklə Şərqi Zəngəzur iqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında yeni kommunikasiya xətlərinin yaradılması haqqında razılığa gəlib. Tərəflər arasında imzalanmış memorandumda nəzərdə tutulan dəmir və avtomobil yolları üçün körpülərin Araz çayı üzərindən salınması Naxçıvan Muxtar Respublikası ilə Şərqi Zəngəzur arasında əlaqələri təmin etməklə yanaşı beynəlxalq tranzit yük daşımalarda da rol oynayacaq. Araz çayı üzərində salınacaq körpülərdən regionun bütün ölkələri istifadə edə bilərlər. Gürcüstan, Ermənistan, Rusiya, Türkiyə kimi dövlətlər İranla nəqliyyat əlaqələri qurmaqla yanaşı, Cənub-Şərqi Asiya və Körfəz dövlətləri ilə idxal-ixrac əməliyyatlarını həyata keçirə bilərlər. Yeni dünyada ən çox investisiya qoyulan sahələrdən biri də yol infrastrukturudur. Hesablamalara əsasən, qarşıdan gələn dekadada Asiya ilə Avropa arasındakı ticarət dövriyyəsinin həcmi 200 milyard dolları aşacaq. Bu böyük məbləğ dəyərindəki yüklər də milyardlarla ton həcmində ölçüləcək. İki qitə arasında daşınacaq yüklərin 15%-i Araz çayı üzərində salınacaq yeni dəmir yolundan keçsə, Azərbaycanla İran ildə 2,5 və ya 3 milyard dollar tranzit gəlir əldə edəcəklər. Regionun digər ölkələrinin nəqliyyat kommunikasiya sistemlərinin inkişafına və iqtisadiyyatın dirçəlməsinə böyük zəmin yaradacaq. Başnazir Əli Əsədov bu həftə parlamentdə çıxış edərkən yeni kommunikasiyaların açılmasının bölgənin inkişafına mühüm töhfə verdiyini deyib. Rəsmi Tehran da bu yeni layihənin gerçəkləşməsində çox maraqlıdır. İranın yol və şəhərsalma naziri Rüstəm Qasimi bu razılaşmanın İran üçün böyük əhəmiyyət daşıdığını vurğulayıb. Bu yollar və körpülər sanksiyalardan əziyyət çəkən İran iqtisadiyyatı üçün doğrudan da çox böyük mahiyyətə malikdir. Gürcüstanın isə İranla dəmir yolu əlaqəsi yaranır ki, bu da onun nəqliyyat, ticarət, turizm və digər sahələrdəki inkişafı üçün əlavə stimul olur. Digər bir məqam bölgədə baş verən hadisələrlə bağlıdır. Rusiya ilə Ukrayna arasında müharibə ola bilsin ki, yaxın günlərdə bitsin, amma hər iki ölkənin iqtisadiyyatlarının dirçəldirməsi üçün xeyli vaxt lazımdır. Üstəlik, Rusiya üzərindən Avropaya və Asiyaya daşınan yüklərin buradan həyata keçirilməsi indi təhlükəsiz hesab edilmir. Rusiyaya qarşı tətbiq olunan sanksiyalar müasir dünyamızın ən böyük çağırışlarından biri hesab olunan logistika layihələrinə də təsir edir. Buna görə də Şimal-Cənub və onun bir komponenti olacaq Şərqi Zəngəzurun adını hələ çox eşidəcəyik. Və bütün bunlar Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi qələbənin yaratdığı yeni reallıqlara söykənir. Beləliklə, ermənilər yenə özlərini regional layihədən kənarda qoydular. 30 il Azərbaycan torpaqlarını işğalda saxlayan ermənilər neft-qaz, eləcə də dəmir yol xətti layihələrindən kənar qalmışdılarsa, müharibənin başa çatmasından sonra da ermənilərin siyasətində elə də böyük dəyişiklik görmürük. Şərqi Zəngəzur layihəsi bizə Naxçıvana rahat və təhlükəsiz çıxış verməklə yanaşı, həm də bu yoldan tranzit kimi də istifadə olmasına imkan verəcək. Demək, bu həm də layihənin beynəlxalq əhəmiyyətli olduğundan da xəbər verir. Bu həm də İrana, Avropaya və nə qədər də qərib olsa da Asiyaya da pəncərə deməkdir. Azərbaycan, Şərqlə Qərbin, Asiya ilə Avropanın kəşişməsindədir və rəsmi Bakı bu məsuliyyəti unutmur. Bir maraqlı fakt da deyim ki, Şərqi Zəngəzur layihəsi ilə bağlı anlaşma İsrail Prezidentinin Türkiyə səfəri ilə üst-üstə düşür. Bu həftə AQF həm də İran İnqilab Keşikçiləri Korpusunun terrorçular siyasından çıxarılmasının mümkünlüyünə baxla biləcəyini də bəyan etdi. Bölgə sanki yeniliklər, yeni münasibətlər sistemi ərəfəsindədir. Bizimlə indi birbaşa bağlantıda İsraildən olan politoloq Ariye Guttur. Suallarımız elə bu mövzu ətrafında olacaq. Ariye, salam. Ariye, elə Şərqi Zəngəzur layihəsi barədə danışaq. Sizcə bu layihə
Təkcə Naxçıvana dəmir yolu aspektindən bizim üçün vacibdir, yoxsa böyük bir qitə miqyaslı bir layihənin bir parçası olacaq? Mən düşünürəm ki, Şərqi Zəngəzur geosiyasi və geoiqtisadi projesi öz-özlüyündə yalnız Azərbaycan üçün və Naxçıvan üçün deyil, eyni zamanda Cənubi Qafqaz üçün çox önəmli bir proyektdir. Amma biz görürük də, yəni real vəziyyət odur ki, Ermənistan Azərbaycanla real sülhü istəmir. Bu real belədir, yəni insanlar Azərbaycan neçə dəfə prezident Əliyev özü nə qədər deyibsə, gəlin bu işləri görək, gəlin bir yerdə işləyək. Sizin vəziyyətiniz çətindir. Və hamı bilir ki, Ermənistanın vəziyyəti gündən günə pisdir. Və indiki zamanda post-sovet məkanında baş verən hadisələr onu göstərir ki, Ermənistanın vəziyyəti bundan da sonra daha çətin olacaq. Azərbaycan burada sülh əlini uzadır və deyir, gəlin bir yerdə işləyək. Müharibə oldu, bitdi, bununla bu bir tarixdir. Gəlin yeni tarix yazaq, yeni reallıq yazaq. Necə olur ki, tutaq ki, Baltika ölkələri bir yerdə əməkdaşlıq eləyə bilir. Azərbaycanla Gürcüstan arasında çox gözəl əlaqələr var. Və bu baxımdan biz açıq aydın görürük ki, Ermənistan bu Zəngəzur projesinə dəstək vermir. Vermir, Azərbaycan başqa bir yol axtaracaq və mən inanıram ki, Azərbaycan prezidentinin müdrikliyi eyni zamanda geosiyasi labirintdə apardığı manevrlər sonda öz nəticəsini verəcək. İsrail yalnız Ermənistan olacaq. İcazə verin, növbəti sualı biraz dolayısı yolla verim. Azərbaycanla İran münasibətləri indi gərginlikdən uzaqdır və daha sonra İsrail-Türkiyə münasibətlərinin normallaşması, bunlar hamısı bir hərəkətlikdir regionda. Sizcə İran-Türkiyə-İsrail-Azərbaycan münasibətləri, baxmayaraq ki, bu biraz qulağa sərt gəlir və yəni İran və İsrail bir arada ola bilməz fikri ilə uzlaşmır. Amma necə düşünürsünüz, bu formatda bir regional tərəfdaşlıq mümkündürmü? Bilirsiniz, ümumiyyətlə İranla Azərbaycan arasında olan münasibətlər hər zaman ya yüksəlişə doğru gedir, ya da aşağı düşür bildiyiniz kimi. Bu bir tarixdir, biz bunu yaşadıq və düşünürəm ki, ola bilər bu İran, Azərbaycan, Türkiyə, İsrail formatı ola bilər biz istədiyimiz kimi işləməyəcək. Ona görə ki, siz bilirsiniz ki, İran dövləti İsrailin yer kürəsində olmasını belə istəmir. Ona görə bu baxımdan mən hesab edirəm ki, Türkiyə, Azərbaycan, İsrail proyekti işləyə bilər və mən çox şadam ki, İsrail və Türkiyə arasında 14 illik problemlərdən sonra hər şey bitdi və bugün yeni səhifə açılır. Türkiyə səfirliyi baxmayaraq ki, səfir yox idi, amma Türkiyə səfirliyi Tel-Əvivdə fəaliyyətini aparırdı. Mən çox inanıram ki, apreldə Türkiyənin Xarici İşlər Naziri İsrailə səfər edəcək və bu daha da diplomatik baxımdan əlaqələrə böyük bir təkan verəcək. Və mən bunu hər zaman İsraildə də deyirəm, Azərbaycan faktoru burada çox önəmli idi. Bu faktor olmasaydı, bəlkə də İsrail-Türkiyə yaxınlığı olmazdı. Eyni zamanda 2-ci Qarabağ müharibəsi də açıq aydın göstərdi ki, İsrail hər zaman Azərbaycanın yanındadır. Bu da aydındır ki, erməniləri və Ermənistanı həddindən artıq çox yandırır. Amma bu bir faktdır ki, İsrail Cənubi Qafqazda məhz Azərbaycanı özünün strateji tərəfdaşı seçib. Ukraynada baş verən hadisələr, Rusiyaya qarşı tətbiq olunan sanksiyalar, Şərqlə Qərbin Rusiya ərazisindən keçən tranzitlərini mümkünsüz etdi. Yəni, bu artıq aydındır və məhz bu zamanda Şərqi Zəngəzur layihəsinin reallaşması artıq
Şərqdən qərbə Azərbaycan ərazisindən, İrandan keçməklə Naxçıvan ərazisindən Türkiyə və daha sonra Avropa istiqamət götürülməsi. Sizcə, bax, məhz bu zamanda bu cür layihənin reallaşması dünya iqtisadiyyatı üçün nə qədər vacibdir? İndi bilirsiniz də, vəziyyət doğrudan da gərgindir Rusiya və Ukrayna arasında. Demək olar ki, hamı bu sözdən qorxur, amma real olarak müharibədir, biz bunu görürük. Aydındır ki, bu vəziyyətdə İran-Azərbaycan projesini həyata keçirmək, məncə iqtisadi baxımdan, həm dünya iqtisadiyyatı üçün, həm dünya məcmuası üçün özü-özlüyündə onu göstərir ki, bu proyekti aparmaq lazımdır. Və yenə də burada Azərbaycanın öz rolu var. Bilirsiniz ki, mən özüm bunu deyirəm. Cənubi Qafqazda Azərbaycansız heç bir geosiyasi və geoiqtisadi projeləri aparmaq mümkün deyil. Burada Azərbaycanın öz xüsusi rolu var. Bu həm Türkiyədə də bağlıdır, həm İranla bağlıdır. Və mən düşünürəm ki, bu vəziyyətdə doğrudan da bugün bu region, Cənubi Qafqaz regionu dünya ictimaiyyəti üçün, dünya iqtisadiyyatı üçün çox önəmlidir. Çox sağ olun. Xatırladım ki, bizimlə İsraildən birbaşa bağlantıda politolog Ariye Guto idi. Rusiya ordusunun Ukraynaya daxil olmasından 24 gün keçir. Moskva və Kiyev optimist görünməyə çalışsalar da, hər iki tərəfin müharibə yorğunluğu və istəklərinə çatmama məyusluğu hiss olunur. Lakin Qərbin Ukraynaya durmadan, yorulmadan gecə-gündüz silah göndərməsi ağır da olsa, amma yenə də gedən danışıqlar prosesini ləngidir. Ukraynaya yalançı əminlik hissi, Rusiya isə xeyirsiz qəzəb hissi verir. Rusiya-Ukrayna cəbhəsində ağ bayraq proqnozları Antalya forumunda Çavuşoğlunun vasitəçiliyi ilə Lavrov-Kuleba görüşündən gözlənilsə də, Türkiyədəki diskussiyalar nəticəsiz qaldı. Sülh ehtimalları Rusiya və Ukrayna rəsmilərinin apardığı danışıqların növbəti raundundan sonra qabardı. Açığı barışıq rəngli danışıqlar daha çox Kiyevdən səslənirdi. Bunu Zelenskinin NATO və Avropa Birliyinə inciyi düşməsi ilə də izah etmək olar. Necə deyərlər, uman yerdən küsəllər. Axı Ukrayna lideri Qərbin dəstək vədinə görə xalqının evsiz-eşiksiz qalması, məcburi köçkünə çevrilməsi, top və mərmi altında ölməsini, ölkə iqtisadiyyatının çökməsini necə dayandıra? Vəziyyəti nə yolla dəyişə bilər? Əlbəttə ki, sülh yolu ilə. Amma bir, hətta bir neçə əmma var. Kremlin təklif etdiyi sülh müzakirə predmeti olacaqsa bunu müharibəsiz də etmək olmazdımı? Ukrayna çətin duruma düşüb. NATO Rusiyanın nüvə atmacası ilə üz-üzə qalmamaq üçün heç hava məkanını da qapamadı. Heç Avropa Birliyi də Ukraynanın üzvlük çağırışına vaxtında müsbət cavab vermədi. Kievin qərbdən bu qədər yox cavabları alması isə Moskvanı daha çox diktə edən tərəfə çevirdi. Bəlkə də buna görə Putinin 16 mart açıqlamalarında yumşalma ovqatı duyulmadı. Martın 17-sində isə Rusiya Dumasında deputatlardan biri Krımın Rusiyaya birləşdirilməsi tarixinin 18 martın qeyri-iş günü kimi təqdimə salınmasını təklif edib. Moskvada belə əlamətdar gün təklifinin Kiyevdə döyüş təhriki kimi qiymətləndirilməsi də normaldır. Ukrayna öz ərazi bütövlüyünü bərpa etmək istəyərkən Rusiya hər vəclə Krımı unut deyir. Qərb yaxın zamanda Kiyevin işğal olunacağını desə də Putinə yaxın prezidentlərdən olan Lukashenko əksini fikirləşir. Belə ki, Yaponiyanın TBS telekanalına intervyu verən Belarus lideri Rusiya hərbi əməliyyatlarının yaxın zamanda sülhlə yekunlaşacağını bildirib. Lakin Erdoğanın Putindən telefon danışığı və Çavuşoğlunun Moskvada Lavrovla görüşü barədə Ukrayna XİN rəhbərini məlumatlandırması daha maraqlıdır. 1. Erdoğan Rusiyalı həmkarına Zelenski ilə İstanbulda görüşməyi bir daha təklif edib. 2. Ukraynanın Türkiyəni təhlükəsizlik qarantı kimi təklif etməsinə Rusiya etiraz etmir. 3. Rusiya və Ukraynanın mövqeyində yaxınlaşma olsa, müəyyən razılaşmalar əldə edilsə, Putinlə Zelenskinin görüşü mümkündür. Bu arada Zelenskinin məsləhətçilərindən biri olan Mikhail Podolyak vurğulayıb ki, Rusiya ilə Ukrayna arasında nəzərdə tutulan sülh sazişinin razılaşdırılması bir neçə gündə çəkə bilər, həftə yarımda. Lavrov da Putin-Zelenski görüşünə heç bir maniyənin olmadığını, sadəcə hazırda razılaşmalar üzərində iş getdiyini bəyan edib. Belarusu Rusiyaya qatmağa belə razı olan Lukashenkanın isə fikrincə, Zelenski ona təklif olunan sülh sazişinə qol çəkməsə, kapitulyasiya aktını imzalamalı olacaq.
Doğrudan da güclər qeyri-bərabərdir. Məsələn, Rusiyaya dəstək üçün Bəşər Əsəd 40 min Suriyalı könüllü yollayacağını söz verib. Belarusdan, Ermənistandan, yaxud kadrovçulardan da hamı xəbərdardır. Rusiya istəsə digər KTMT-yə üzv ölkələri də döyüşlərə qoşa bilər. Ukrayna xalqı isə təkdir. Çünki onlara savaş fətvası verən Qərb Ukraynaya ancaq silah yolluyor. Silahlı yox. Həmin Qərbin bir parçası olan Fransanın lideri Macron bu günlərdəki çıxışlarının birində Avropanın savaşa hazırlaşmalı olduğunu açıqlayıb. Amma onun bu çıxışını da ciddiyə alan olmayıb. Baxmayaraq ki, Emmanuel həftənin əvvəlində seçki öncəsi reyting xatirinə Yelisey sarayında tünd kapüşon və cins şalvarda masa arxasında şəkil çəkdirməklə işinin və vəziyyətin çətinliyini qabartmağa çalışıb. Fotolarda Macronun saçları dağınıqdır və üzü də təraş olunmayıb. Buna artıq Zelenski fəndi də demək olar. Amma ortada çox ciddi bir fərq var. Zelenskinin ölkəsində müharibə gedir, insanlar ölür. Macronun ölkəsi isə sadəcə olaraq seçkiyə hazırlaşır. Bütün bunların fonunda Rusiya və Ukrayna arasında sülh sazişi də görünməkdədir. Qeyd etdiyimiz prognozlar martın sonlarına işarət edir. Digər tərəfdən aprelin 14-ünü də unutmaq lazım deyil. Çünki münaqişə 2014-cü il aprelin 14-ündə başlayıb. Və konflikti həmin vaxt yekunlaşdırmaq Qərb üçün yox, amma Kiyevlə Moskva üçün simvolik ola bilər. Anar Rəhimov, Baku TV. Çörək bol olarsa yenilməz vətən. Yarım əsrdən çox vaxt keçməsinə baxmayaraq, Səməd Vurğunun Tarla nəğməsi şeirindən götürülən bu misra aktuallığını qoruyub. Hətta Azərbaycanda da qaz, işıq, su kimi vergi tarifləri müxtəlif, ərzaq məhsullarının qiymətinin artması insanları çörəyin bağlaşması qədər narahat etmir. Dünyada baş verən siyasi-iqtisadi proseslərin nəticəsi olaraq taxılın bağlaşması biz istehlakçılara təsiri olacaqmı? Birləşmiş Millətlər Təşkilatının hesablamalarına görə 2021-ci ildə dünya ərzaq məhsulları sayəsində qiymət artımı sürətlə baş verir. Pandemiya səbəbindən bitki yağları, dənli bitkilər, şəkər, süd məhsullarının qiyməti 2011-ci ildən bəri ilk dəfə olaraq 3 dəfə bahalaşıb. Ümumdünya Ərzaq Təşkilatının hesablamalarına görə istehlak qiymətləri 32,8% artıb. Ümumiyyətlə, dünyada ərzaq məhsullarının bahalaşmasının əsas səbəbi qlobal ərzaq bazarında tələb-təklif balansının pozulmasıdır. Hazırda dünya pandemiyanın aktiv fazasını arxada qoyub. Bütün ölkələr tam və ya qismən açılmalara məhdudiyyətlərin ləğvinə gedir. Amma sakitlik və rifah bərpa olunmayıb. Bəşəriyyət demək olar ki, 3-cü dünya müharibəsinin astanasındadır. İndi bütün ölkələr ərzaq ehtiyatlarını artırmağa tədarik görməyə başlayıb. Bazarda tələb artıb, amma təklif o qədər də çox deyil və bu, ərzağın qiymətinə təsir göstərir. Qərblə Moskvanın Kiyev qarşıdurması Ukraynanın ixrac potensialını sıfırlayıb. Rusiyaya qarşı tətbiq edilən sanksiyalar və onun cavabı bazarda bir sıra ərzaq məhsullarının o cümlədən taxılın təklifini azaldıb. Məlumat üçün deyək ki, dünya bazarında taxılın 30 qarğdalının 20 günə baxının 76% Rusiya ilə Ukraynanın payına düşür. Ukrayna kənd təsərrüfatının özünə gəlməsi üçün bir neçə il lazım olacaq. Bəzi ekspertlər düşünürdü ki, belə olan halda Rusiya öz taxıl ixracını 3-cü ölkələr vasitəsilə realizə edə bilər. Amma Kreml 2022-ci il iyunun 30-una dək, hətta Avrasiya İqtisadi Birliyinə üzv olan ölkələrə taxıl məhsullarının ixracına müvəqqəti qadağa tətbiq edilməsi barədə qərar qəbul edib. 3-cü dövlətlərə isə avqustun 31-nə dək şəkərin ixracına qadağa qoyulub. Yəni bu o deməkdir ki, Rusiyadan Avrasiya İttifaqı ölkələrinə birbaşa taxıl şəkər satışı olmayacaq və heç bir ölkə Rusiya məhsulunu satış üçün ala bilməz. Rusiya taxıl və şəkər bazarında qıtlıq yaratmaqla yanaşı öz məhsulu üzərində nəzarəti tam ələ alıb. Həmin ittifaqa üzv olmayan ölkələrə bunun birbaşa təsiri yoxdur. Amma dolayı təsirlər ondan ibarətdir ki, biz misal üçün gələcəkdə deyək ki, yalnız elə sırf Rusiyanın özündən almalı olacaq Rusiyanın taxılını, digər ölkələr öz ehtiyatlarını bizə sata bilməyəcəklər. Bu bizim bir diversifikasiyamıza, taxıl idxalı diversifikasiyasına zərər edəcəkdir. Yəni biz Rusiyadan taxıl idxalı barədə siyasi baxımdan asılı olacağıq. Necə ki, Rusiya öz qaz ixracı vasitəsilə Avropanı manipulyasiya edir. Eləcə də taxıl özünün ixracı vasitəsilə bizim kimi onun taxıl ixracından asılı ölkələri manipulyasiya etməyə çalışacaqdır. Sözsüz ki, yaranmış vəziyyət dünya bazarında taxılı qızıla çevirir. Azərbaycanda bir müddət öncə çörəyin 15 qəpik bahalaşmasını gətirib çıxaran proseslər də birbaşa Rusiyanın verdiyi qərarlarla bağlı idi. Belə ki, o vaxt Rusiya taxılın ixracına əlavə rüsum tətbiq etmişdi və bu da yekunda Azərbaycan piştaxtalarında çörəyin qiymətinə təsir göstərdi. Bugün taxıl bazarında baş verənlər Azərbaycan üçün taxıl qıtlığı təhlükəsi yaratmır. Rusiyanın bugünə qədər tətbiq etdiyi qadağalar Azərbaycana taxıl idxalına şamil edilmir. Üstəlik biz bu məhsulu Qazaxıstandan da idxal edirik.
Qazaxıstan taxılı daha bahadır, amma başqa çarə yoxdur, necə deyərlər və Qazaxıstandan çox güman ki, taxıl almaq məcburiyyətində qalacaq. Amma Azərbaycanın özünün hələ ki ehtiyatları var, 270-280 günə yetəcək qədər ərzaq buğdası ehtiyatı var. Amma buna baxmayaraq biz bu ehtiyatları artırmaq üçün yeni müqavilələr bağlamalıyıq. Və nəticə itibarilə qiymət artımı Azərbaycanda un məmulatlarının və çörəyin qiymətinin artması ilə müşahidə olunacaq. Bu arada Azərbaycanın Rusiya ilə imzaladığı sonuncu müttəfiqlik bəyannaməsində belə bir bənd var ki, tərəflər bir-birini kənd təsərrüfatı məhsulları ilə qarşılıqlı olaraq təchiz etmələrinə dair öhdəlik götürürlər. Bu öhdəliyin də qarşılıqlı şəkildə yerinə yetirilməsi bizim risklərimizi azalda bilər. Problem yalnız o halda yarana bilər ki, Kreml Rusiyanın taxıl ixracına tam qadağa qoysun. Lakin Rusiyada yaşanan ağır iqtisadi durum bu ölkənin ixrac potensialını bir qədər də azaltması kimi radikal addımlar atmaqdan çəkindirə bilər. Artıq qeyd etdiyimiz kimi Azərbaycanın 8-9 aylıq taxıl ehtiyatı var. Uzun müddətli taxıl ehtiyatının olması həm də onu deməyə əsas verir ki, dünya bazarındakı bugünkü qiymət artımı biz istehlakçılara sabah və ya biri gün təsir göstərməyə bilər. Amma bu, bir gün qaçılmaz olacaq. Və elə həmin proseslərdən minimum zərərdən çıxmaq məqsədi ilə Azərbaycan hökuməti qabaqlayıcı tədbirlərə start verib. Başnazir Əli Əsədov minimum istehlak səbətinin tərkibinə daxil olan bir sıra əsas ərzaq məhsulları və onların istehsalında istifadə olunan malların ölkə ərazisindən çıxarılmasının tənzimlənməsinə dair tədbirlər haqqında qərar imzalayıb. Dekabrın 31-nədək qüvvədə olacaq qərarda əsasən dənli bitkilərin Azərbaycan Respublikasının gömrük ərazisindən çıxarılması müvəqqəti olaraq tənzimlənəcək. Həmçinin unu yütmə, yarma sənayesi məhsulları, səməni, nişastalar, inulin, buğda özü, yağlı toxumlar və bar, digər toxumlar, bar və dən, dərman bitkiləri və texniki bitkilər, saman və yemin də Azərbaycan Respublikasının gömrük ərazisindən aparılması müvəqqəti olaraq tənzimlənəcək. Qeyd olunan ərzaq mallarının gömrük orqanları tərəfindən gömrük ərazisindən buraxılışı həmin malların İqtisadiyyat Nazirliyinin müsbət rəy məktubu ilə müşayiət olunması şərti ilə həyata keçiriləcək. Qərarın iqlim dəyişiklikləri və son dövrlər baş verən geosiyasi proseslər səbəbindən edildiyi bildirilir. Dünya bazarında buğdanın qiymətinə kəskin artım tendensiyasının hələ davam edəcəyinə görə Azərbaycan yerli istehsalı da gücləndirməlidir və hökumət bu istiqamətdə işləyir. Başnazir Əli Əsədov Milli Məclisdəki çıxışı zamanı hökumətin 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasından irəli gələn əsas prioritet vəzifələrini açıqlayıb. 11 əsas vəzifədən biri də qlobal ərzaq bazarlarında bahalaşmanın ölkənin ərzaq təminatına mənfi təsirinin qarşısının alınması və ərzaq təhlükəsizliyinin təminidir. Kənd təsərrüfatı məhsullarının istehsalını artırmaq, ərzaq bazarlarına tələb və təklifin tarazlaşdırılmasına, özünü təminat səviyyəsinin artırılmasına və idxaldan asılılığın azaldılmasına nail olmalıdır. Daxili istehsal imkanları əhalinin əsas ərzaq məhsullarına tələbatı ödəmək iqtidarında olmalıdır. Bunun üçün biz aqrar sektorun inkişafında əsaslı dönüş yaratmalıyıq. Cənab Prezident qeyd etdiyi kimi, kənd təsərrüfatı bizim üçün həm iqtisadi, həm sosial, həm də təhlükəsizlik məsələsidir. Üçüncü Dünya Müharibəsi təhlükəsinə baxmayaraq, Azərbaycan Rusiya və Qazaxıstandan taxıl almağı rahatlıqla davam etdirəcək. Rusiya taxıl idxalını tam qadağan etsə belə, Azərbaycan-Pakistanla arasında imzalanan qarşılıqlı əməkdaşlıq razılaşmalarına əsaslanaraq bu ölkədən də taxıl ala bilər. Yəni, Azərbaycanda taxıl qıtlığı olmayacaq. Bu dəqiqdir. Söhbət yalnız qiymət artımından gedə bilər ki, bu da dünya bazarında yaranmış tələb-təklif disbalansının nəticəsidir. Amizi sürətli və kəskin qiymət artımı da gözlənir. Ehtiyatımız yarana biləcək artım zərbəsini yumşalacaq. Anar Rəhimov, Firdovsi Mərdanov, Baku TV. Bu həftəni də bu cür başa vurduq. Sabah ölkəmizdə ən sevilən bayram olan Novruz bayramı qeyd olunur. Novruz həm də yeni ilimizdir. Yeni ildə bizlərə biraz aşağı düşməyi arzulayıram. Bəli, Şuşadan bir qədər aşağı, Xankəndinə. Salamat qalın.